Salam, hər vaxtınız xeyirli olsun. Masazırda dayanacağa yaxın belə bir geniş həyəti olan iki otaqlı həyət evi satışa çıxıbdır. Ev tam təmirli vəziyyətdədir, yaşayışa yararlı bir vəziyyətdədir. Bu evin üst görünüşüdür. Belə bir geniş həyəti qalıbdır. 2 maşın rahatlıqla həyətinə yerləşir. Qaz, su, işıq daimidir. Su xətti həyətə çəkilib. Qaz və işıq sayğacları qoyulubdur. Ona deyim ki, ev çox etibarlı tikilibdir, yəni çox keyfiyyətli tikilib. 4 bir tərəfi qoşa daşladır, fundament karkas betondur və yuxarıdan, üst tərəfdən də beton kəmər gəlibdir. Evin bu yan tərəfində keçməyə yeri var və kombi aparatı üçün də yeri. Bax, burada hazır vəziyyətdədir. Xətlərin hər biri çəkilibdir. Quruntuların, yağışların axması üçün də bax belə bir e, trap da qoyulubdur həyətində. Bir daha evin üst görünüşünü göstərim və ətraf yaşayışdır. Qeyd etdim ki, ev dayanacağa yaxındır. Dayanacaqdan bir 100 metrə aralı məsafədə yerləşir. Kürsülüdür. Pilləkanlar göründü kimi evdə qapıdan içəri də qoyulubdur. Bura geniş bir dəhlizi. Bunu bildim ki, evin dəhlizi çox genişdir və dəhlizdə girişdə bax belə bir pilləkən üstündə burada bel metlaq döşənibdir və burada E, paltar e, soyunu basmaq üçün şkaf gardirob e, düzəltmək olar. Eləcə də bu hissədə də bir gardirob düzəltmək üçün yeri var, şəraiti var. Bura isə mətbəxdir. Geniş bir şıklı mətbəx var. Otaqlara gün işimi düşür. Hər birinə kombistən bildirdiyim kimi hər otağa çəkilib, hətta mətbəxə də çəkilibdir. Bura e, yataq otağıdır. Göründüyü kimi gün işığı Mətbəxə düşür. Çox zövqlü, gözəl sərgəli bir divar ağ boyaları vurulubdur. Döşəməsi taxtadır. Laq vurulubdur. Bura isə geniş bir zal otağıdır. Sənət qaydasındadır, çıxarış mürkətdir, notarial kontorda alıb satığa getləcəkdir. Və enli belə bir pəncərəsi də var ki, otaq çox işıqlı görünür və televizor üçün də xətlər çəkilib artıq burda televizor qoşmaq üçün üç şəbəkələri, antena söyüdü xətləri, hər biri çəkilişdir. Burda isə karniz altı üçün yerdə pəncərlərin üstündə saxlanıb. Genişdir, otaq genişdir, işıqlıdır. Sənət qaydasında da çıxarış mülkiyyətidir. Evin tikilişinə, təmirinə baxanda yerinə görə nəzərə alanda qiyməti də çox sərfəlidir, münasib qiymətədir. Bura isə hamı otağıdır. Metro kafe. Aksorlar alıcı və satıcı arasında razlaşma yolu ilə qoyla bilər. Evlə sizi tanış etdim. Bu vəkində əlavə məlumat almaq isteyenlər aşağıda və ekranda göstərilən nömrələrlə əlaqə saxlayıb daha dolğun da ətraflı məlumat əldə edə bilərlər. Hər kim alırsa Allah xeyrini versin.